torpaqları azad etmək mümkündür. Bugünkü potensialımız buna imkan verir. Beynəlxalq şərtlər də buna haq tanıyır və hesab edirəm ki, Azərbaycan iqtidarının cəmiyyətdə yaratmaq istədiyi təəssüratın bir səbəbi var. Azərbaycan hakimiyyətinin siyasi baxımdan zəif olmasıdır. Başqa dövlətlərdən asılı olmasıdır. Bir sıra hallarda o dövlətlərin əlində Azərbaycan hakimiyyət nümayəndələri haqqında kompromat materiallarının olmasıdır. Burada Müdafiə Naziri dəyişən kimi orada ermənilərin yarısı qaçacaq. Hani 21-də, 22-sində yekə-yekə danışan bizim Müdafiə Nazirimiz? Bu günahın 7-sidir. Moskvadan gələndən sonra görünmür. Neynədir Şoyğu ona ki, gələndən sonra burada itib batıb bir dəfə də olsun mətbuat qarşısına çıxmır? Xəcalət çəkmir ki, o adam dedi ki, mənə Şoyğu zəng elədi, Müdafiə Naziri əməliyyatları dayandırdı. Belə də dövlətin Müdafiə Naziri olar. Müdafiə Naziri dünyanın hansı yerində görsənib ki, başqa dövlətin nazirinin zəngi ilə ölkənin torpaqlarının azad edilməsi əməliyyatını dayandırsın. İndi qaçıb gizlənib. Bu millətin döyüşən ruhu da var, bu millətin qeyrətli olanları da var, bu millətin zabit heyəti də var, bu millətin əskər heyəti də var, bu millətin özünü müdafiə dəstələri də yaranacaq. Siz bir cəmanı olmayın. Siz bizim qarşımızdan çəkilin. Siz erməni ilə bizim aramızda sipər olmayın.